AFFA tərəfindən Azərbaycan Premier Liqasında çıxış edən 8 kluba lisenziya verilib. Assosiasiyanın lisenziya tələblərini yerinə yetirən klublar arasında Gəncənin Kəpəz komandası da var. Bu lisenziyaya əsasən Nizami Yurdunun təmsilçisi qarşıdakı mövsüm üçün UEFA Avropa Liqası və Azərbaycan Premier Liqasının oyunlarında iştirak edə biləcək. Xatırladaq ki, Kəpəz futbol klubu 2015-ci ildə 1-ci divizyonda çıxış edərkən müvafiq lisenziya şərtlərinə əməl etməklə ölkə futbolunun elitasına yüksəlib. Heç kim öz mövqeyinə qayıda bilmədi və təbii ki,